Daxili İşlər Nazirliyinin əməkdaşları üçün təbib gələnə qədər ilkin yardım təlimi başlayıb. Tibbi ərazi bölmələrini idarə etmə birliyinin təşkil etdiyi təlimdə məqsəd yol nəqliyyat hadisələri zamanı zərər çəkənlərə ilkin tibbi yardımın göstərilməsi, ölüm risklərinin azaldılmasıdır. Təlimin yekununda iştirakçılara sertifikatlar veriləcək. İlkin mərhələdə təlimlər 320 nəfər polis əməkdaşına 2 həftə müddətində təlimlər veriləcək və bu layihənin davamlı olmasını nəzərdə tutulmuşdur. Təlimçilər beynəlxalq sertifikatlıdır və Ürək Assosiasiyası tərəfindən sertifikatları əldə etmişlər. İlkin mərhələdə 6 nəfər təlimçinin bu təlimləri aparması nəzərdə tutulmuşdur.